Səhməz şagirdlər, ingilis dili 6-cı sinif dərslərimizə davam edirik. Bölmə 4, 2-ci dərs, Lesson 2: What's on TV today? Bu gün televizorda nə var? You are going to discuss useful TV programs, improve listening and speaking skills, make your own TV guide. Siz TV proqramları, faydalı TV proqramları müzakirə edəcək, dinləmə və danışıq bacarığınızı inkişaf ettirəcək və özünüzün televizya proqramı qram siyasını hazırlayacaqsınız. Word box action vuruşma, hərəkət brain beyin to get on somebody's nerves kiminsə əsinə toxunmaq, hirsləndirmək mənasında documentary sənədli, lonely yalnız, ermut control puld to present təqdim etmək, intellectual intellektual, ağli newspaper, gazette, TV guide, TV program, western, carbie, series, seria. Listening, speaking. What is the most interesting TV channels do you know? Bildiyiniz ən maraqlı TV kanallar nələrdir? Hansılardır və ya what do you learn from TV programs? Televiziya proqramlarından nə öyrənirsiniz? One. Listen the dialogue and use the expressions with your own sentences. Keçirək dialoqumuza. Hi Ali. For how many hours do you watch TV every day? Salam Əli. Hər gün televizora nə qədər, neçə saat baxırsan? Mostly for one hour. On holidays I watch for two hours or more. Əsasən 1 saat, ancaq tətil, tətillərdə 2 saat və ya daha çox baxıram. Why do you watch television? Televizora niyə baxırsan? I watch it for information and entertainment. Mən məlumat və əyləncə üçün baxıram. I watch film series 2. Sən həmçinin seriallara baxırsan? I don't have enough time to watch series. It gets me nervous and I waste my time. Mənim serialları izləmək üçün kifayət qədər vaxtım yoxdur və bu məni bu məni əsəb edir. Yəni seriallara baxmaq onu əsəb edir və vaxt itirirəm. Which is your favorite TV channel? Sənin sevimli TV kanalın hansıdır? I like to watch intellectual programs. Mən intellektual proqramlara baxmağı xoşlayıram. It develops our brain and thinking. O, bizim beynimizi və düşüncəmizi inkişaf etdirir. I think TV program should be informative and enjoyable. Mən düşünürəm ki, TV proqramlar Məlumatlandırıcı və əyləncəli olmalıdır. Don't you watch any other channels? Sən başqa digər kanalları izləmirsən? I also watch Discovery, history and some news channels. Mən həmçinin Discovery, kəşf kanalları, tarix və digər xəbər kanallarını izləyirəm. What is your opinion about cartoon films? Dizgi filmlər haqqında fikrin nədir? Cartoons develop our psychology. Bu zərif filmlər psixoloji qiyamızı inkişaf ettirir. Bu şəkildə tamamlayırıq. What is this dialogue about? Bu dialoq nə haqqındadır? Yaza bilərik: This dialogue is about watching television. Yəni televizor izləmək haqqındadır. What programs are interesting for children? Uşaqlar üçün hansı proqramlar maraqlıdır? Burada da 50-nin cavabından istifadə edə bilərik. Informative and enjoyable dair, məlumatlandırıcı və əyləncəli proqramlar yaza bilərik. Informative and enjoyable programs are interesting for children. Bu şəkildə cavab verə bilərik. Grammar secret to be going to do something bir şeyi etmək niyyətindədir, niyyətində olmaq, məqsədində olmaq, artıq qərar vermək mənasındadır. I am going to, you are going to, he she is going to We are going to, you are going to, they are going to. Görürük burada to be formamız istifadə olunur. Şəxslərə görə plus going to. Yəni going to sonra da fel to do, yəni istifadə edəcəyimiz fel və hər hansı bir şey fəaliyyət. Burada I am going to ümumilikdə to be going to bir şeyi artıq qərar verməklə bağlıdır. Yəni qərar verdiyiniz bir fəaliyyətdir nümunə. Siz səyahətə gedəcəksiniz, qərar vermişsiniz və biletləriniz var. Bu şəkildə artıq deyə bilərsiniz ki, we are going to travel. Artıq bilet almışıq. Bu şəkildə cümlələrdə, mənaa gələn cümlələrdə to be going to istifadə edirik. Speaking. Exercise 2. Put the dialogue in the correct order. Dialoqu düzgün ardıcıllıqla yerləşdirin. Baxırıq burada. Əvvəlcə tərcümələri verək, sonra ardıcıllığı yazaq. How nice. I also like this film. Have you got any homework, Jack? Necə gözəl. Mən bu filmi mən də həmçinin bu filmi xoşlayıram. Sən sənin ev tapşırıqların var, Jack? What's on today? Bu gün bu gün nə var? I am going to watch TV. Mən televizora baxacam. Robinson Crusoe. What are you going to do, Jack? Sen nə edəcəksən, Jack? No, I have no homework today. Mənim bu gün tapşırığım yoxdur. Bura da baxırıq. İlk öncə anası Jack-dən soruşur. İ olacaq. What are you going to do, Jack? Sən bu gün nə edəcəksən? Jack cavabında I am going to watch TV. Mən televizorə baxacağam deyir. Ondan sonra anası soruşur. What's on today? Bugün nə var? Yəni televizorda nə var? Jack cavab verir. Robinson Crusoe. Robinson Crusoe var. Anası təkrarən, "How nice." Yəni necə gözəl. Mən də bu filmi xoşlayıram. Sən ev tapşırıqların, sənin ev tapşırıqların var, Jack? O da ən son cavabında, "No, I have no homework today." F olacaq ən son. Bu şəkildə sıralama olacaq. Yəni E C olacaq, B olacaq, D variantı olacaq. Sonra A Ən sonda da F olacaq. Exercise 3: Read the poem and discuss your favorite TV program. Şeiri oxuyun və sizin sevimli TV proqramınızı müzakirə edin. I watch it. Morning, day and night. Quiz shows and boxing fight, but sometimes even movies get on my nerves. Gündüz, gün ərzində, axşam, sual, yəni yarışma, şoular və boks döyüşləri. Bəzən hətta filmlər mənə əsəbləşdirir. Ancaq tək olanda, but when i am lonely, it is easier to create. The people present presented by TV are all my friends. Ancaq bir tək olduğumda bu asan olur. Yəni televizorun təqdim etdiyi insanlar hamısı mənim dostum olur. Yəni gün boyu sıxıcı olur, ancaq yalnız olduğunda, sıxıldığında onların hamısı onun dostu olur bir növ. Burada da Sizin sevdiyiniz sevinin sevimli TV proqramımızı müzakirə edə bilərsiniz. Exercise for what are they going to watch? Onlar nə izləyəcəklər? Yəni nə izləməyə qərar veriblər? What time? Örnek verilib. What time is it? Saat neçədir? It is 20 past 6. 7-yə 20 dəqiqə işləyib. They are going to watch the news. Onlar xəbərlərə baxacaqlar. Burada verilib bizə TV guide. 7:20 dəqiqə işləmiş xəbərlərə baxırlar. Örnek verilib, davam edirik. What time is it? Saat neçədir? It is 12 o'clock. Saat 12-dir. They are going to watch Cinderella. Cinderella-ya baxacaqlar. What time is it? Saat neçədir? It is quarter past 1. 2-15 dəqiqə işləyib. They are going to watch World Champion. Dünya çempionatını izleyecekler. Davam edirik. What time is it? Saat neçədir? It is quarter to three. 3 e 15 dəqiqə They are going to watch Animal Planet. Heyvanlar dünyasını izleyecekler. What time is it? It is 20 past three. They are going to watch Top 10 onlar en yüksek onluğu izleyecekler. 4'e 20 dakika işlenmiş. What time is it? It is 4 o'clock. They are going to watch Tom Jerry. Saat neçedir? 4'dir. Onlar Tom Jerry'ni izleyecekler. What time is it? It is 10 to 5. They are going to watch Super Quiz. Onlar Super Quiz'i yani burada sual cevabı oyununu izleyecekler. 7'ye 20'de işlemiş örnek verilmiştir. En son. What time is it? It is half past 6. 7'nin yarısıdır. They are going to watch Robinson Crusoe. Robinson Crusoe'nu izleyecekler. Keçirik diğer tapışırımıza. Okuma metnimize. Reading exercise 5. Read the passage and make up questions below according to the passage. Pasajı okuyun ve aşağıda, burada verilip bize, aşağıdaki, Cümlələri qurun, pasaja uyğun. Your favorite TV program. Sənin sevimli TV proqramın. My sister Sandy likes to watch film series. Mənim bacım Sandy seriala baxmağı xoşlayır. She always watches them. O həmişə onlara baxır. Her favorite film is Little Woman. Onun sevimli filmi Balaca Xanımdır. Yəni türk serialıdır hər halda. Kiçik Xanım. I never watch film series. Mən heç vaxt film serialına baxmıram. I think they are very boring. Mən düşünürəm onlar çox sıxıcıdır. I like detective films best. Ən yaxşı detektiv filmləri xoşlayıram. They are, they are exciting because there is a lot of action. O, həyecan vericidir çünki çoxlu hərəkətli səhnələr var. Vuruşma da ola bilər. Həyecan verici olur buna görə. I never watch TV in the morning. Mən heç vaxt səhər televiziya baxmır. My mom likes music programs. Anam musiqi proqramlarını xoşlayır. The pop group she likes the best is the Jonas Brothers. O, yəni anam ən çox bəyəndiyi pop qrupu Jonas Brothers-dır. I sometimes watch hits of the week with her. Mən bəzən onunla həftənin hitlərinə baxıram. My dad likes to watch documentary documentary especially history of countries. Mənim atam sənədli filmə baxmağı xoşlayır, xüsusən də ölkələrin tarixi olan sənədli filmlərə. I like them too. Mən də həmçinin xoşlayıram onları. My brother Tommy only watches the news. Mənim qardaşım Tommy sadəcə xəbərlərə baxır. He says it's very interesting. O deyir ki, o çox maraqlıdır. Yəni xəbərlər çox maraqlıdır. He doesn't like the other programs. Programs. O, başqa proqramları xoşlanmır. My second brother Kevin loves westerns. Mənim ikinci qardaşım Kevin qərb filmlərinə baxmağı xoşlayır. Westerns burada cowboy filmləridir. He thinks native Americans, cowboys and horses are wonderful. O düşünür ki, yerli Amerikalılar, yəni qızıl dərlilər, cowboylar və atlar çox gözəldir. Suallarımıza what send do you like to watch verilib bizə. Yaza bilərik what film does send like watching. Sən đi hansı filmə baxmağı xoşlayırsan? Bu şəkildə yaza bilərik. To why you not to watch series. Niyə görə? Niyə sən baxmaq baxmırsan seriallara? Why don't you watch series. Bu şəkildə yazacağıq. 5 what dad to watch to prefer yani ata nəyə baxmağa üstünlük verir what does dad prefer watching olacaq burada əvvəlki fel olaraq prefer istifadə etdikdə ing istifadə edirdik açıqlama vermişdik prefer watching olacaq 3 what pop group to like mom anam hansı pop qrupu xoşlayır buna da yenə what pop group does mom like olacaq for which kevin to like program which program does kevin like olacaq hansı proqramı xoşlayır kevin Six, which you to watch with mom sən yanı hansını izləyirsən ana ilə birlikdə which program do you watch with mom bu şəkildə sualımızı qoyacağıq. Exercise 6 Fill in the gaps using with the appropriate TV programs. Uyğun TV proqramla istifadə edərək boşluğu doldurun. Burada bizə verilib game, comedy, chat show, documentary, film, series. A: Did you see the first series of the new on TV last night? Yəni yeni nəyin ilk seriyası ola bilər? Əlbəttə ki, film series olacaq new film series keçən gecə televizyorda televisorda yeni film serialının ilk seriyasını izlədim the actors were very good and story was very interesting but very sad aktyorlar çox yaxşı idi hekayə maraqlı idi ancaq üzücü idi üzgün hekayə idi yəni si did you watch the a history of india Hindistanın tarixi haqqında nəyə baxa bilər? Əlbəttə sənədli filmə, for olacaq documentary about the history of India olacaq. And it is fun. It is a fantastic. If you answer 10 questions correctly, you can win a million pounds. Bu super bir nədir? Bu oyun olacaq, game. Çünki niyə görə superdir? Əgər 10 suala düzgün cavab versən, 1 milyon pound qazanacaqsan. Pound İngiltərən pul vahididir. Did you see Tom Cruise on TV last night? Sən keçən gecə televizorda Tom Cruise-a baxdın, gördün? Yəni, he gave an interview on a chat show olacaq. O chat show-da söhbət proqramında bir müsahibə verdi. Bu şəkildə tamamlayacaq. Exercise 7. Choose the right answer and complete the sentences. Düzgün cavabı seçin və cümləni tamamlayın. A, hey, could you turn put get verilip bizə television on please. Televizoru yandır demək istəyirəm, yandıra bilərsən, xahiş edirəm. Burada turn olacaq. Turn on. Diqqət edin, onla işlənir sözünü. Turn television on. Bu şəkildə söz önlərinə də baxa bilərsiniz. B, did you watch look at read the news last night? Sən keçən gecə xəbərlərə nə elədin? Did you watch olacaq vaxtın. Look at də baxmaqdır, yəni nəzər salmaq mənasında. Watch izləmək, baxmaq, read oxumaqdır. See, he switched the TV on in off. Burada switch on da ola bilər, off da ola bilər. Ancaq bu off sahiplik ofudur. 2 dənə f olduqda istifadə oluna bilər switchlə. Diqqət edin ona da. He switched the TV 10 olacaq. O televizoru yandırdı. D He used the remote control to change the station channel television. O pult vasitəsi ilə nəyi dəyişdi? Əlbəttə kanalları, televizoru dəyişə bilməz. Station stansiyadır. Station radio station ola bilər. Bu da əlavə bir məlumat olaraq sizə verək. Radio station olur, TV channel olur. E What's on telly tellay TV tonight. Televizorda nə var demək istəyir. What's on TV tonight olacaq bu gecə. Keçirik digər tapşırığa. Exercise 8. Complete and write. What can you see in these programs? Yazın və tamamlayın və yazın. Siz bu proqramlarda nə görə bilərsiniz? Nature program təbiət proqramları. Nə ola bilər? Birds, animals, plants. Bitkilər, heyvanlar və ya quşlar. Sports program football, basketball, volleyball bu şəkildə şeylər görə bilərsiniz. Music program, musicians. Yaza bilərik musiqiçilər görə bilərsiniz. Western films. Qərb filmləri burada da verilmişdir bizə mətnində. Burada qardaşı izləyirdi. Bunları yaza bilərsiniz. Native Americans, cowboys, horses. Qaboylar, atlar, qızıl dərilər görə bilərsiniz. Bu şəkildə yaza bilərsiniz. Film series film serialları film seriallarında da Sandinin, yəni bacısının izlədiyi filmi görə bilər. Little Woman, Kiçik Xanım, balaca xanımı görə bilərsiniz və ya digər bildiyiniz serial adlarını yaza bilərsiniz. Exercise 9 Creative Work Write a TV guide using information the same as chart. Cədvəldəki ilə eyni qaydada cəldəldəki məlumatları istifadə edərək televizor proqramını Yazın. Cədvəldəki iç açıqlama ilə bağlı. There is a quiz program What Were We on Channel 7 at 7 p.m. on Monday. Baxırıq, quiz proqramı 7-ci kanal 7-də, adı da nə, harada, nə vaxt? 1-ci gün saat 7-də, axşam 7-də. Digərində yazır: Tuesday 9 p.m. Channel 5 Quiz Show for All the Family. 20 questions. Bu there is a quiz program, 20 questions on channel 5 at 9 pm on Tuesday. Sıradaki intellectual game students take part in the contests. There is a program, intellectual game on channel 3 at 2 pm on Wednesday. bu şekilde yazabiliriz. There is a sport program, sport plus on channel 9 at 11 am on Thursday. Digeri, there is a movie Mowgli on channel 5 at 10 am on Friday. 5. gün. Kanal 5'te Mowgli var saat 10'da. There is A music program top 10 on channel 9 at 8 half past 8:30 p.m. və ya 8 half past da yaza bilərik. 10 Saturday. Son olaraq there is a discovery program Animal Planet on channel 7 at 5 p.m. on Sunday. Bu şəkildə açıqlama yaza bilərik. Self evaluation question. Which program is your favorite one? Hansı proqram sənin sevimli proqramındır? 2. What types of TV programs do you know? Sənin hansı növ televiziya proqramları bilirsən? 3. How do you plan to watch TV? Sənin televizora baxmaq planın necədir? Məsələn, siz hər televizora baxırsınız, axşam neçə saat baxırsınız? Bunlarla bağlı məlumat verə bilərsiniz. Dərsimiz bu qədər. Digər dərsdə görüşəndəyəm. Sağ olun.